Vətən müharibəsinə qədər Azərbaycan və İran dövlət sərhədinin işğalda olan hissəsi İran tərəfindən necə qorunurdu? Hə, mən həmişə o məntəqəni bir bölgəyə işğaləli mididim ki, biz həmişə o bölgəni işğal olunmuş Keçdiz Azərbaycanə qaytarılmalı olan ərazi kimi görmüşük. Azərbaycanla İran arasındakı Xudaafərin bəndinin yerləşdiyi ərazi o zamanlar işğal altında idi. Orda Xudaafərin və Qızqalası hidroqovşaqları və su bəndlərinin tikilməsi məqsədi ilə Azərbaycanla müqavilə bağladıq. Bu məqsədlə Ermənlərdən kilometrlərləcə geri çəkilmələrini istədik. Biz işğal altında olan ərazidə qeyd edilən su bəndlərini tikməyə başladıq. Bu Azərbaycanın ərazi bütövlüyünü tanımağımızın və dəstəkləməyimizin bariz nümunəsidir. Hətta mən eşitmişdim ki, Azərbaycanın bəzi rəsmilərinin torpaqlarınızın azad olmasına Bu ümidləri belə yox idi. Deyirdilər ki, biz indi bu bəndin tikintisi ilə bağlı müqavilə imzalayırıq, amma bu ərazilər işğal altındadır. Bizim əlimizdə deyil. Bizim rəsmi şəxslərimiz onlara dedilər ki, narahat olmayın, gecdirs bu ərazilər azad olunacaq və Azərbaycana geri qaydadacaq. Ona görə də biz bu bölgəyə işğal olunmuş ərazi kimi baxırdıq və gözləyirdik ki, Azərbaycan işğal olunmuş əraziləri ya danışıqlar, ya da müharibə yolu ilə geri alacaq. Rususi bildirmək istəyirəm ki, Allah qoysa Novruz bayramına qədər Azərbaycan və İran prezidentləri cənab İlham Əliyev və cənab rəisi Xudaafərinə səfər edəcəklər. Ümid edirəm ki, hazırlıq işləri üçün iki ölkənin energetika nazirləri tezliklə görüşəcək. Xudaafərin və Qızqalı hidroqovşaqları və su bəndlərinin açılış mərasimi sərhəddəki prezidentin iştiraki ilə başlanacaqdır. Bu da sizin eksklüziv müsahibəniz üçün bizim mükafat xəbərimizdir qeyd etdim, Aras körpüsü üzərində keçid məntəqəsi və Ağbənd körpüsü üzərində avtobus və dəmir yolu xəttinin istismara verilməsi üzərində işləyirik ki, tezliklə istifadəyə verilsin. Həm İran, həm də Azərbaycan neft-qaz ölkələri olduğundan iqtisadiyyatlarımız bir-birini çox da tamamlamır. Bu səbəbdən də böyük layihələri müəyyənləşdirib həyata keçirməliyik ki, iqtisadi əlaqələrimiz daha sıx olsun. Hal-hazırda rəsmi statistika əsasən iki ölkə arasında ticarət dövriəsi ildə təxminən 700 milyon dollar təşkil edir. Təbii ki, başqa iqtisadi ticarət sahələrində də əlaqələrimiz mövcuddur. Onları rəsmi açıqlamamağımız daha məqsədə uyğundur. İki ölkə arasında iqtisadi əlaqələr əsasən tranzit və enerji sahəsindədir. Tranzit və enerji ist.